Hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Xırdalan şəhərinin hündür bir ərazisində iki otaqlı, burada söhbət geniş iki otaqlı, kürsülü və qoşa daşla tikilmiş əla bir qiymətə, əla bir həyət evi çəkib təqdim edirəm. Evimiz yerləşir Av Parkın yuxarı hissəsində. 596 nömrəli avtobusun dayanacağından cəmi 50 metr məsafədədir. İki otaqdır, mətbəx ayrıdır. Belə bir həyətimiz var. Həyətini görürsünüz. Kürsülüdür, 4 daş kürsülüdür. İki otaqdır, qoşa daşla tikilib, təmiri yaxşı vəziyyətdədir, otaqlar genişdir. Daxil olduqda koridor hissəsidir. Burada sol tərəfdə yerləşir bizim qonaq otaq, sadəcə qonaq otağın işığı yanmadığı üçün qaranlıqdır, amma genişliyi yaxşıdır. Və burada yerləşir bizim yataq otağı. Qiymət çox əla bir qiymətdir. 37.500 manatdır. Sənəd qiymətləndirmə MMC sənədidir. Burada da sağ tərəfdə ayrıca geniş bir mətbəx hissəsini görürsünüz. Və burada da yerləşir bizim sanitar qovşağı. Bir daha qeyd edirəm, A Parkın yuxarı hissəsində iki otaqlı sənəd qiymətləndirmə sənədli satış qiyməti 37.500 manatdır. Çox əla bir qiymətli, geniş iki otaqlı, kürsülüdür və qoşa daşla tikilib. Evlə bağlı əlavə nəsə sual olarsa aşağıda qeyd olan nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Kanala abunə olub, videonu bəyənib bizi izləməyi unutmayın.